Qazaxıstan təhlükəsizlik səviyyəsinin yüksəldilməsi, habelə əhalinin təhlükəsiz qida ilə qidalanması sayəsində böyük irəliləyişlərə nail olmağa imkan vermişdir. Qida təhlükəsizliyi heyvan və bitki sağlamlığı sahəsində ardıcıl və məqsəd yönlü tədbirlər ölkə daxilində əhalinin rifahının yaxşılaşdırılmaqla yanaşı, kənd təsərrüfatı və qida məhsullarının ixrac potensialının artırılmasına da öz müsbət töhfəsini verməkdədir. Qlobal və milli səviyyədə artan ərzaq tələbatı fonunda iqlim dəyişikliyi, torpaqların şoranlaşması, suvarma üçün su çatışmazlığı və ölkələrin ərzaq təhlükəsizliyi üçün məhsulların ixracına məhdudiyyətlərin qoyması məhdud resurslardan daha səmərəli istifadə olunmasını labid edir. Bu baxımdan dünya miqyasında bitki sağlamlığının önəmi artır, bitkilərin xəstəlik və zərər vericilərdən mühafizəsi insanlar üçün həyati zərurətə çevrilir. Belə ki, insanların istehlak etdiyi qidaların 80% və nəfəs aldığımız havadakı oksigenin 98% bitkilərdən təmin edilir. Eyni zamanda FAO-nun məlumatlarına əsasən hər il dünya üzrə yetişdirilən kənd təsərrüfatı məhsullarının 40%-ə qədəri zərərli orqanizmlərin təsirindən məhv olur. Son illər dünya ölkələrində təhlükəli virus və bakteriyaların yayılması bitki xəstəlikləri səbəbindən yaranan itkilərin daha da artmasına səbəb olmaqdadır. Bu mənada bitki sağlamlığının təmin olunması, məhsullarlığın yüksəldilməsi, məhsulların beynəlxalq ticarətinin asanlaşdırılması və ekoloji tarazlığın qorunması üçün olduqca əhəmiyyətli məsələyə çevrilir. Bugün sizlərin də iştirakı ilə Avropa İttifaqının Twinning layihəsinin geniş dəstəyi ilə keçirilən bitki sağlamlığı forumunun məqsədi bitki sağlamlığı və bitki mühafizəsi məsələlərinə diqqəti artırmaq, bu sahədə görülən işlər və yaxın gələcəkdə bu istiqamətdə həyata keçiriləcək tədbirlərlə bağlı geniş məlumat vermək, dəyərli qonaqlarla fikir mübadiləsi aparmaq və nəticə etibarilə birgə fəaliyyətimiz sayəsində bitki sağlamlığının qorunmasını daha da gücləndirməkdir. Fürsətdən istifadə edərək, Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinə qida təhlükəsizliyi sisteminin qurulmasına verdiyi hər tərəfli dəstəyə görə dərin təşəkkürümü bildirirəm. Ötən dövr ərzində müvafiq sahədə hüquqi bazanın təkmilləşdirilməsi, həmçinin bitki sağlamlığı və bitki mühafizəsi sahələrində nəzarət sisteminin inkişafı ilə bağlı əhəmiyyətli nəticələr əldə edilmiş, bu istiqamətdə müasir tələblərə cavab verən laboratoriya infrastrukturunun yaradılması, kadr və elm potensialının gücləndirilməsi, beynəlxalq əməkdaşlığın genişləndirilməsi, elektron informasiya sisteminin qurulması və digər əhəmiyyətli tədbirlər həyata keçirilmişdir. Belə ki, paytaxt və regionlarda müasir tələblərə uyğun və ən mürəkkəb analizləri aparmağa imkan verən 5 fitosanitar laboratoriya qurulmuş. Bu laboratoriyalarda nəzarət sahəsində ilk dəfə virusoloji və bakterioloji müayinələr aparmağa imkan verən molekulyar bölmələr yaradılmışdır. Bununla yanaşı, bitki sağlamlığı sahəsində Azərbaycan Respublikasının idxal tələbləri yenilənmiş, beynəlxalq standartlar əsasında bir sıra fitosanitar norma və qaydalar hazırlanaraq hüquqi aqların dövlət reyestrinə daxil edilmiş, karantin tətbiq edilən 30-dan çox zərər vericinin risk təhlili aparılmış, 23 ölkəyə virus və bakteriyalarla bağlı yeni idxal tələbləri göndərilmiş, 5 ölkə ilə beynəlxalq sənəd imzalanmışdır. İlk dəfə olaraq, ölkədə zərər vericilərin mövcudluğunun və yayılma arealının müəyyənləşdirilməsi məqsədi ilə Milli Monitoring Planı hazırlanaraq uğurla icra edilmişdir.
Aparılan nəzarət tədbirləri bitkiçilik məhsullarımızı ithal edən ölkələrdə Azərbaycanın fitosanitar nəzarət sisteminə ehtimadı artırmış, pomidor, alma, fındıq, kartof və digər ixrac potensiallı bitkiçilik məhsullarımızın ixracı üçün daha əlverişli şərait yaratmışdır. Bildiyimiz kimi bitki sağlamlığının təmin olunması və inkişaf etdirilməsi üçün istifadə olunan bitki mühafizəsi vasitələrinin, agrokimya maddələrin, pestisidlərin və bioloji preparatların istehsalı, ithalı, ixracı, saxlanması və satışı ilə bağlı qaydalara əməl olunması xüsusi əhəmiyyət kəsb edir. Ona görə də bu sahə agentlik tərəfindən daim diqqət mərkəzində saxlanılır. Bu məqsədlə, AKTA tərəfindən beynəlxalq təcrübəyə əsaslanaraq, bitki mühafizə vasitələrində təsir edici maddələrlə bağlı mütəmadi araşdırmalar aparılır, elmi əsaslarla əldə olunmuş nəticələrə uyğun tədbirlər həyata keçirilir. Onu da qeyd edim ki, artıq agrokimya vasitələrin, pestisidlərin və bioloji preparatların ölkəmizə ithal prosesi daha da təkmilləşdirilmiş və hazırda AKTİS elektron sistemi vasitəsilə həyata keçirilməkdədir. Elektron sistemdə tətbiq olunan yeniliyə əsasən artıq Respublika ərazisinə sınaqdan keçirilməmiş, istifadəsinə icazə verilməmiş, qeydiyyatsız məhsulların gətirilməsi texniki cəhətdən mümkün deyildir. AKTİS-ə əlavə edilən yeni modul özündə rəsmi qeydiyyatda olan agrokimya vasitələr, pestisidlər, bioloji preparatlar, baytarlıq preparatları və yem əlavələrinin reyestrini ehtiva edir. Bu da öz növbəsində ölkəmizə yalnız qeydiyyata alınmış və dövriyyəsinə icazə verilmiş məhsulların ithal olunmasını təmin edir. Bundan əlavə, hazırda bitki və bitkiçilik məhsullarının ixracına fitosanitar sertifikatın alınması üçün bütün ölkə üzrə sahibkarlar tərəfindən müraciətlərin göndərilməsi, sınaq protokollarının və fitosanitar sertifikatlarının hazırlanması prosesi tam olaraq elektron formada həyata keçirilir. Gələcəkdə ithal-ixrac əməliyyatları ilə bağlı AKTİS sisteminin xarici ölkələrin müvafiq qurumlarının elektron sistemləri ilə inteqrasiyası nəzərdə tutulub. İnteqrasiya həlləri reallaşdıqdan sonra sertifikatların qarşı tərəfə birbaşa elektron formada ötürülməsi, bununla da proseslərin daha da sürətlənməsi təmin olunacaqdır. Ümumilikdə fitosanitar nəzarət sahəsində rəqəmsal idarəçiliyin inkişafı, innovativ həllərin tətbiqi ilə idarəetmə proseslərinin optimallaşdırılması və elektronlaşdırılması, effektiv idarəetmənin təmin edilməsinə, vətəndaş məmnunluğunun, şəffaflığın, ümumi iş keyfiyyətinin və səmərəliliyinin daha da artırılmasına xidmət edəcəkdir. Görülən tədbirlərlə yanaşı bitki sağlamlığı sahəsində son illərdə bir sıra təhlükəli virus və bakteriyaların geniş yayılması, bununla əlaqədar ölkələrin ithal tələblərini sərtləşdirməsi qarşısında innovativ həllərin geniş tətbiqi yolu ilə fitosanitar nəzarət və tənzimləmə mexanizmlərini təkmilləşdirmək, həmçinin özəl sektorun bitki sağlamlığının təmin olunmasında rolu və məsuliyyətinin artırılması məqsədi ilə müvafiq mexanizmlər formalaşdırmaq kimi yeni çağırışlar qoymaqdadır. Hörmətli forum iştirakçıları, inanıram ki, bugün keçirilən bitki sağlamlığı forumu ölkəmizdə bitki sağlamlığı sahəsində yeni çağırışlara cavab vermək üçün birgə fəaliyyətimizin daha səmərəli təşkilinə və bu istiqamətdə yeni nailiyyətlərin əldə olunmasına öz töhfəsini verəcəkdir. Diqqətinizə görə təşəkkürümü bildirim.